Gözler aşağı. Məryəm tam metrajlı bədii filminin çəkilişləri başa çatıb. Filmin çəkilişləri Zaqatala Balakən bölgəsində aparılıb. Filmin rejissoru Elçin Musaoğludur. Qeyd edək ki, Məryəm filminin ideyası 10 il bundan əvvələ aiddir. Elçin Musaoğlu filmlə bağlı, eləcə də aktyor seçimi ilə bağlı fikirlərini bizimlə bölüşüb. Bu ssenarinin yaşı biraz çoxdur. Yəni, bir 10 ilə yaxındır. Mənim bir dostum vardı, Fərdət Raskar. İdeyanı o vermişdi əslində. Mən də beynimi bir küncünə atmışdım, amma zaman keçəndə 15-ci ildir deyəsən, o rəhmətə getdi Əfqanistanda. Qərar verdim ki, o ssenarini yazım. Filmdə Məryəm rolunu aktrisa Təhminə Rafayella oynayıb, onun atasını isə tanınmış aktyor Ayşad Məmmədov canlandırır. Filmdə ata ilə qız arasında yaşanan qarşılıqsız sevgi hekayəsi ən çox sevdiyim tərəf idi. Düşünürəm ki, rejissor Elçin bəy bu filmdə qarşılıqsız yaşanan sevgini, hansı ki, qızın özünü atasına qurban etməyini özünə məxsus üslubda ifadə edir. Sinarəndə oxuyan kimsə mənim xoşuma, çox xoşuma gəldi. Fantaziyam belə sürətlə işləməyə başladı. Mənim üçün ən maraqlı cəhətlərdən biridir. Odur ki, film boyu mən bir kəlimə də sözüm yoxdur. Filmin təsvir üzrə rejissoru Orxan Abbasov Məryəmin uğur qazanacağına və tamaşaçılar tərəfindən maraqla qarşılanacağına əmindir. Məryəm filmi bu çox həm vizual baxımdan zəngin, həm də emosional baxımdan zəngin və dolğun bir təcrübə olacaq tamaşaçılar üçün. Oxuyanda ssenarini, yəni təsvirləri ki, mən gözümün qabağını gətirirdim deyənə məndə daha da həvəs yaranırdı o ssenariyə qarşı. Fikirləşirdim ki, yəni həqiqətən də bu ssenarini işləməyə dəyər. Qeyd edək ki, Məryəm tam metrajlı bədii filmi Azərbaycan Film Kinostudiyasının məhsuludur. Filmin prodüseri kinostudiyanın direktoru Fariz Əhmədovdur.